15 nəfər gətirmişik. Öz binamızdır, mən yüzbaşıyam. Akşama qədər gətirəcəyik 100 nəfəri. Özünü yüzbaşı kimi tanıtan bu qadının əsas işi 100 nəfərin iştirakını və əvvəlcədən müəyyənləşdirilmiş namizədə səs verməsini təmin eləməkdir. İstər əhali arasında, istərsə mediada belə bir gümanlar yayılır ki, iqtidar 5 ildən sonra da, yəni 2013-cü il prezident seçkilərində də eyni cür davranacaq. Azadlıq qazeti bunun ehtimal deyil, fakt olduğunu iddia edir və prezident administrasiyasında hazırlanıb rayon icra hakimiyyətlərinə göndərildiyi güman edilən seçki göstərişlərinə dayanır. Azadlıq qazetinin əldə etdiyi sənəddə deyilir. 21-ci bənd. Məntəqə seçki komissiyalarının tərkibi ilə bağlı sədr və yerli icra nümayəndəsi məlumatlı olmalıdır. 25-ci bənd. Əraziyə məsul şəxslərin 10 nəfər və 100 nəfərə onbaşı və yüzbaşılar bölünməsinə hazırlıq gedirmi? Nüfuzlu şəxslərin siyahıları hazırlanıbmı? 26-cı bənd. Seçki ərazisində müxalifət meyilli insanların fəaliyyəti, onlara kimlər havadarlıq edirlər? 27-ci bənd. Əraziyə daxil olan yad adamlar barədə yerli icra nümayəndəliyində məlumat varmı? Onlarla necə iş qurulub? Qanunsuz imza toplanmasına hazırlıq görülürmü? Təbliğat aparılırmı? Buna qarşı hansı tədbirlər planlaşdırılıb? 31-ci bənd. Ərazidəki idarə müəssisələrində məktəblərlə ümummilli liderin, cənab prezidentin yeni portretlərindən istifadənin vəziyyəti. Qeydlərdə isə yazılıb. 1. Kəndi gələn yad adamlar və mətbuat işçiləri barədə dərhal rayon seçki qərargahına Yeni Azərbaycan Partiyasının seçki qərargahı nəzərdə tutulur, məlumat verilməlidir. Heç bir jurnalistə heç bir məlumat verilmir və rayon icra hakimiyyətinin müvafiq şöbəsi ilə əlaqə saxlanılır. 2. Yaddaş üzrə mövcud nöqsanların aradan qaldırılması ilə seçki məntəqəsində məsul olan şəxslər yerli icra və bələdiyyə orqanları ilə birlikdə məşğul olur, məntəqənin tam hazır vəziyyətə gətirilməsini təşkil edirlər. Görülən işlərin yekunu barədə rayon icra hakimiyyətinə 15 iyul 2013-cü il tarixdə rəsmi arayış təqdim olunur. Azadlıq qazetinin redaktoru Rahim Hacıyevin sözlərinə görə məlumatı qazetə etibarlı mənbə verib. Azərbaycanda seçkilər konstitusiya və mövcud qanunvericiliyə əsasən yox, elə bu tipli sənədlərə əsasən keçirilir. Yuxarıda ən yüksək səviyyələrdə sənədlər hazırlanır, aşağı strukturlara göndərilir. Söhbət bir strukturdan getmir. Söhbət çoxlu sayda strukturlardan gedir ki, o halda da əlbəttə ki, belə bu tipli sənədlərin üzə çıxması, bu tipli sənədlərin mətbuata ötürülməsi də qətiyyən təəccüb doğurmamalı. Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin müdürü Əli Həsənov hakimiyyətin seçkiyə dair hər hansı məxfi və ya xüsusi planının olmadığını söyləyib. Bununla bağlı deyilənlərin hamısı uydurma və təxribatdır. Açıq formada deyirəm ki, bunların hamısı Azadlıq qazetinin fantaziyasından, prezident seçkisini ləkələmək, indidən seçkiyə qeyri-demokratik damğası vuraraq ona qara yaxmaqdan başqa bir şey deyil. Prezident seçkisi ilə bağlı hələlik heç bir plan mövcud deyil. 98-ci ildən bugünə qədər müşahidə etdiyim hallar, hakimiyyət tərəfindən törədilən bu əməllər həmin siyahıda yer alır. Seçkilərin Monitoring və Demokratiyanın Tədrisi Mərkəzinin rəhbəri Anlar Məmmədli belə bir sənədin mövcudluğuna təəccüblənmir. Bəlli olur ki, illər boyu hakimiyyətin istifadə etdiyi seçki taktikasından yenidən yararlanmaq niyyəti var. Yəni, göstərək, onbaşı, yüzbaşı deyilən bu qrupların yaradılması olsun və yaxud da bölgəyə səfər edən insanların nəzarətə götürülməsi, tutaq ki, dövlət məsələlərində Heydər Əliyev və hazır ki, Prezident İlham Əliyevin şəkillərinin yapışdırılması, dəyişdirilməsi. Yəni, bu kimi məsələlər ümumiyyətlə hakimiyyətin həyata keçirdiyi illər boyu seçki taktikasının bir tərkib hissəsidir. 2008-ci il prezident seçkilərində onbaşı, yüzbaşı və minbaşıları ATƏT müşahidəçiləri də görmüşdü. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun həmin seçki ilə bağlı yekun hesabatında deyilirdi ki, sözü gedən adamlar ayrı-ayrı iş yerlərindən seçiciləri səs verməyə gətiriblər və məqsəd seçici fəallığını artırmaq olub. Hesabatda bildirilirdi ki, məlumatlara görə bu işi yerli icraçılar yaxud seçki komissiyaları bəzi hallarda hakim yap təşkil edib. 2005-ci il seçkilərlə bağlı Azərbaycanın deməli 21 seçki dairəsi üzrə 18 qərarı olmuşdu.
Bu qərarlar da özlüyündə çox şey deyirdi. Seçki eksperti Hafizə Sənov seçkilərlə bağlı Avropa Məhkəməsinin Azərbaycanla bağlı qərarlarına diqqəti çəkir. Həmin məhkəmə 2005-ci il parlament seçkilərində 21 dairə üzrə 18 qərar verib. Avropa Məhkəməsinin o vaxta dək seçki hüquq pozuntusu ilə bağlı bütövlükdə 41 qərarından 18 Azərbaycanın payına düşüb. Hazırda 2010-cu il parlament seçkiləri ilə bağlı 14 şikayət üzrə yazışmalara başlanıb. Bildiyim qədər artıq bundan sonra da hələ qeydiyyatla bağlı xeyli şikayətlər var, o şikayətlərlə bağlı da sorğular gələcək. Ondan sonraki mərhələdə deməli, səs verməklə bağlı, seçkilərin seçki günü ilə bağlı verilən şikayətlər olacaq, seçkilərin nəticələrlə bağlı şikayətlər olacaq. Yəni demək istəyirəm ki, indiki qərarlar ola bilər ki, əvvəlki qərarlardan iki qat çox olsun və daha çox olsun bu məsələlər. Bu Azərbaycan üçün doğrudan çox pis bir haldır. İstər hüquqi baxımdan, istər siyasi baxımdan. Hafiz Həsənov bildirir ki, Avropa Məhkəməsinin beynəlxalq təşkilatların qərar verəyləri Azərbaycanda seçkilərin necə keçirilməsini açıq-aşkar göstərir. Yəni, bugün müəyyən olunsa ki, adi bir misal kimi deyim, 2010-cu il parlament seçkilərində ən azı seçki dairələrinin 60-dan yuxarısı haqqında bir qərarlar olsa Avropa İnsan Hüquqları Məhkəməsində. Bu deməkdir ki, bu parlament, deməli, qərar qəbul etməyə səlahiyyətli olmayıb. Yəni, onların o pozuntular ki, baş verib və onun, belə deyək, 63 səs çoxluğu, əgər bu qədər qərar olsa, onda parlamentin bu 5 ildə qəbul etdiyi qərarlar nə dərəcədə legitim olar? Bu, Ordubad rayonundan qeydiyyatdadır. Ola bilməz. İncə səs verdi, çıxdı və mən onu çəkdim. Yox, ola bilməz. Siz bəsləcə yoxadır, yox. Azadlıq Radiosunun müxbirləri də Azərbaycandakı seçkilərdən müxtəlif növ pozuntulara şahid olublar. Azərbaycan Beynəlxalq Universitetinin sabiq rektoru Elşad Abdullayevin yaydığı videoda 2005-ci il parlament seçkilərində 1 milyon manat müqabilində deputat mandatının əldə edilməsindən bəhs edir. O vaxtı 5 yedir, 5 yedir. Ay, laf geyici kimi, laf geyici kimi. Sən mənim üzüm görsün, mən də görsün. 4 bərdindən qabaq mı qiymətliyim? 500-dür. 1995-ci il parlament seçkiləri ərəfəsində isə o vaxt prezident aparatında çalışan Nemət Pənahlı hakimiyyətin dairələr üzrə deputat seçiləcək şəxslərin siyahısını hələ seçkilərdən öncə yaymışdı. Sonradan 120 dairə üzrə bu siyahıda adı çəkilən şəxslərin bir-ikisi istisna olmaqla hamısı deputat seçildi.